Ofisayt mağazalar şəbəkəsinin baş sponsorluğu ilə Qız Atası serialı başladı. Dörd qız atası, dörddə kürəkən evləri olur. Hər biri gözləyir, təkcə öz xeyrini nazı gizlədi, onların eybini. Biri saxtakar, biri qısqanan, lap havalanar burada qalan. Dörd qız atası, dörd də kürəkən evləri olur, onlara məskən qız atası. Papulya. Nə tərsən? Hədi bir dayan görüm, nədir yarım saat bundan qabaq öpüşdük də, nədir səhər-səhərlə marşa-marşa başlamışsan yenə? Papulya, sənə bir disk gətirmişəm. Nə diski deyilə? Hə, yəqin o Sumqayıtda ikinci ofisayt mağazamızın açılışı oldu. Onun diski deyə yəqin. Yox, Papulya, bu diski mənə tanımadığım bir adam verdi. Ağzında şəhər, başında da papaq. Üç tanımıram o adamı. Nə danışırsan, hə? Onda bu nə diskidir belə? Burada məktubsat da var ki. Bax, gör nədir? Papa yiyib gedib, onun qabağından qalanları da sən ye, sonra yığışdırım qız. Başa düşməlim, bu nə danışır qız, sən həyat yoldaşına danışırsan ki, papamın qabağından qalanları da sən ye. Mən bəynəsin nənəmi, bəynəsinin çiviskən mən. Biz ömür boyu yemişik, bizdən sonra qalanları yiyiblər, bildin? Doğrudan. Bəli. Çingiz, hərin verilən günün səhərsindən atamın qabağından qalanları yemisən də, indi nə oldu bəyənmədin? Eyb yox, bir həftə keçməz, o sən atan var ha, o atan mənim niçini, şəqfi kebab çəkənim olacaq, görəcək. Bəli. Görərik. Görərsən, neş görmürsən. Müəllim, əgər siz bizə 100 min manat verməsəniz, bu diskidəki videonu hamıya yayacam. Cəbuyi? Hə, Papulya. Bu nə məktubdur, bu nə diskidir belə? Bu nə olar belə? Mən nə bilim, ay Papulya. Deyirəm, bu bəzi görüşlərə gedirdin, mənsiz gedirdin, deyirdin, sənin yerin yoxdur orada. Deyirəm, bəlkə həmin o görüşlərdən videoda çəkib səni şantaj edirlər. Aya, mən onda xarici iş adamları ilə restoranlarda iş görüşməsində oluram. Sən ora nə tərəparım, həmən? Sən süpün kasasını başına çəkib belə hortdadırsan, hort. Sənin orada nə işin var? Hələ bu diski tax o notbuka görüm, nə yazıblar, nə var orada? Xoş.
Alik. Alik, mama qurban. Buna bax, hey. Alik, bir dayan da, bir dayan, başına dönüm. Çıqıra-çıqıra qulağımın dibində. Heç nə başa düşmürəm axı, bu nə deyirsən? Hə. Buna bax, nə tər ağlayır. Gözdə görüm, ama nə deyir? Mən Səbişlə danışacağım. Görüm, nə söhbətdir, sonra sənlə danışaram. Yaxşı, mama qurban. Hə, öpürəm, özüvə gəl. Get bir stəkan su iç, soyuq su içmə çox. Hə, yaxşı. Alik, simişliyindən kontur vurmur ki. Kontur vurmur ki, mənə telefonla danışsın. Evlərin yanındakı xəstəxanaya gedib, oradan mənə sən gelir. Gözün çıxsın, Alik, gözün. Az, otur görüm. Otur. Bunun canına dərd olub. Yenə nə olub? Nə qırışmışsınız yenə? Az, bunlar qırışır, mən ortada qalıram, eh? Nə zəng elətdirsən mənə? Hə, nə olub, hə? Ay, mama, mənim bir şey yoxdur ki. Buna bax. Alikdir da. Nə? Ay, mama, bax gör, mənim günahım var burada. Bacı, qulaz. Bax, balon adamın qızılı olsun. İki aydır evdə şampun qutarsın. Şampun almır. Hər gün suyu tökür onun içinə, başlayır. Hər gün suyu tökür, başlayır. Mən də bilmədim, de götürdüm şampun qabını tulladım. Tulamalıydın da. Mamanın üstündə dalaşıb da məni. Sonra yenə soxum onu. Çiqiz elə şey eləməz. Çiqiz elə, çiqiz elə. Oturub qalınıza bir saat yemək yiyirsiniz. Yığışdırın. Az bura qoymurlar, bir soyuducuya qoyurlar. Gətirin, bütün nəzakət yığışdırsın. Papulya, bu video hazırdır. Qoşun. Dayan. Qoy ürək dərmanımı, təzik dərmanımı atdım, sonra qoşarsan, baxaq görək nə videoda o. Hə, mənim dərmanım. Hə, nazı vermədi dərmanı səhərsə. Papulya buradadır da, bu deyil. Qoş görüm. Bax, bu maşınlar iş adamı Vidadiyə məxsusdur. Özünü acından ölən kimi göstərsə də, hər maşının nə az, nə çox qiyməti 100 mindir. Bu Cristiano Ronaldo-dur, bu Messi-dir, bu Ərəb şeyxidir. Bu qədər maşını neynir axı? Papulya, mənə gizli nömrədən zəng gəlir. Deyirəm, bəlkə bu maşınları çəkənlərdir. Əvə kimsə qələt eləyir. Məni şərləyib, məndən pul almaq istəyir. Görədirsə deyirəm ki, yayırsan belə dünəndən yay. Mən ona pul zədə verəsi deyiləm. Hə, 100 min. Papulya, sən nə danışdın, Papulya? Axı, bu video yayılsa hamı biləcək, sən nə qədər maşınlarım var? Bu da mənim özümün ki. Əvvəla, mənim o qədər maşınım olsaydı, niyə bir ildə eyni maşından işə gedib gəlirəm? Görmürsən, məni şantaj eləyib, bala, məndən pul almaq istəyir. Doğru da nə, Papulya, düz deyirsən, şantaj eləyir. Yığışdı, aparat, zibilə hamısı. Papulya, ay Papulya. Nə olar, o qara maşın var ya, o videodaşı, onu ver də bir, iki-üç gün sürüm. Sənin başın xarabdır, mənim maşınım var. Gör, cəmata da deyə bilirsənmə ki, hə, videodakılar hamısı düzdür. Hə, gir içində məşğul, hə. Hala, girişdir buralara. Deməli, bir dadə 100 mini vermək istəmir. Nala, mənə də çingi... Mənə də cinli salman deyərlər. Vermir, verməsin. Onda bir dadəyə denən ki, onun eşşəyi öldü. Papulya, sənin eşşəyin də var imiş. Nə eşşəyə? Bu deyir, Vidadi müəllim pulu verməsə, onun eşşəyi öldü. Var, bala, var. Amma çox deyir. Bir dənə eşşəyim var, o da məni öldürməsə, məndən əl çəkən deyir. Git.
demişik ki, kız ərə getdi, bütün siri, sözü evdə qalır. Ata evdə heç nə gəlmir. Gəlir atadan, anadan xəbər tutur sonra. Sən ki, hər gün buradasan, burada. Anam, sən bayaqdan elə mənə danışsın, amma mənim bir şey yoxdur. Alikın simicliyim, amma tək şampunla da tutarmır. Ben o günləri düşmüşüm marketə, evin altından marketə. Gitmişik, iki dənə yumurta almışıq. Yumurtanın biri o birinin bir çıkan balacadır. Mama sen görərdin o yumurtaya görə Alif'lə bir yağburçuluq çıxartdı marketdə. Öldüm yerə girdim xəcalətimdən. Az, öl heç o yerdən çıxma. Az, bugün bir dənə yumurtanın qədrini bilməyən sabah heç nəyin qədrini bilməz. Yaxşı eləyir. Ora bırax əcləmir ki. Sən kişilər görməm səni. Ora bırax əcləyir. Şükür elə. Şükür elə ki sənin Ali kimi ərin var. Da, qurula buraları. Gəl dur. Gəl dur. Özünü acından ölən kimi göstərsə də hər maşının hadi sən də bu videoya baxsan. Hansı? Papulyan maşınlarının videosunu deyirsən. Hə, görmüsən? Mən 10 dəqiqə əvvəl baxmışam, indi iqrə oynayam. Ha, görmüsən mamaya niyə xəbər vermirsən? Mama, mama! Az gəlin də, səhərdən gözləyirəm. Oğlum, anam, çağırdı. Qızlar, bilirsiniz nə olub? Deməli, bütün ofisayt mağazalarında mart ayının 25-nə kimi 30% indirim. Özü bütün mallara. Nə yaxşı, mama gedəydi onu da. Gidək Çingisin, asistənin ofis ləvazimatlarını alın. Bir dənə ofis açıb, indi birini də açmaq istəyir. Qoy, müdürdür də onun, belə müdür sonun üstündə ofis ləvazimatları ilə dolu olsun. Təxir eləsin, gedək. Hə, sən də alarsan uşaq üçün, hə, mama qurban. Elə bəbişqə ola biz də darxırıq. Oradan oyalın, rəqli qələmlərini, albomlarını, plastillərini alaram, evdə şəkil çəkirəm. Mən də istəyirəm, elə sevirəm ki. Ay, mama, da yenə gedirəm. Mən Quixin ütü fenini, bir də vazduşlu feni var, saç qurutmaq üçün. Öylə hava havalandırır. Bax, mən onu al, dəyişərəm də fenlərimi, indirimdir. Az arzularınızı burada mənə deməyin, yığışın gedək mağazaya, ofisayda. Bir hapsını gəzək. Ula bax, mən az dayaq, az mənə də gözləyəm. Çingiz, ay Çina, Çingiz, aman qurban, dur, oyan. Deməli, Alik də, Səbuhin də götür, gedin, arvatlarınız ofisayda heç nə qalmayıb, daşın gətirimlər gücləri də çatmır. 30%-i eşidən kimi ki, ay, indirim var, bütün mağazanı da açıb, dur. Onda gedin, mən belə mağazanı götürüm də. Qız atası. Allah Alikmiş olsun. Ay, can, çox sağ ol. Deyirəm ki, heç utanmırsan, 2-3 dənə qutab yemək üçün durub, o boyda yolu basa-basa gəlmirsən anam gələ. Anam, anam deyirsən. Birinci dişləmdən görürəm ki, anonun pişirdiyi qutablar o qutablar deyil. Mən sənin anova belə qutab pişirməyi öyrətməmişdim. Yaxşıdır ki, o gün vidadicim gələndə bizim süfrənin acılı narlı soslarını, acılı biberli soslarını, acılı narlı barbekü soslarını alıb gətirmişdir. Mən bura niyə qoyuram, deyən görüm indim, nə bax, kutabın dadı, bax, bizim süfrənin bu soslarıyla tamam bambaşqa cür olacaq. Bircə deyəkə. Ailəmi, ailəm, nə yaxşıdır ki, bizim süfrənin bu acılı sosları var idi. Bəs nə oldu, bayaqdan bəyənmirdin anamın kutablarını? Anamın kutabları bizim süfrənin soslarıyla, acılı soslarıyla dadlıdır. Bizim süfrənin acılı sosları, hamısı, hamısı, ürəyin altında çıxırımdan deyəyim. Dur oradan mənim fartığımı da ver. Onu da ver, mən xamir tutum, kutab hazırlayım, gör kutabı necə pişirərlər. Ondan sonra nə qədər ki, bizim süfrənin acılı sosları buradadır, ləzzətlə yiyək. Ofisayt mağazalar şəbəkəsinin baş sponsorluğu ilə Qız Atası serialı reklamlardan sonra davam edəcək. Ofisayt mağazalar şəbəkəsinin baş sponsorluğu ilə Qız Atası serialı reklamlardan sonra davam edir. Deməli belə, diqqətlə mənə qulaq asırsınız. Amma xahiş edirəm, hər kəs öz işini mükəmməl yerinə yetirsin. Deməli, gəl bura. Sən olursan, Əyri oturaq düz danışaq qazetinin nümayəndəsi, yaddan çıxmasın. Sən olursan,
nümunəvi ədalət qazetinin nümayəndəsi. Sən bu presi saxlayırsan əlində, dəqiq bilirsin ki, bu pressadır. Deməli belə, sən olacaqsan, canım sənə desin, bu halal xəbər saytının nümayəndəsindən yaddan çıxartma. Sizdəki hər ikiniz lənət şeytana internet kanalının nümayəndələrisiniz. Sən operatorsan, bu da ki, müxbirdir. Hər şey aydındır, diqqətlə mənə qulaq asırsınız. İçəri girən kimi videosu diriyirsiniz, nəyi var divara tutursunuz, sual ateşinə. Ki o qaça bilməsin, nikakoy divizeyni, panimayit, yadmışam, düşünsə məni. Sonda hamılıqla yığışıb, ondan 100.000 alacaq. Aydındır. Əssalam, bunda az be, inandırıcı olsun. Axırda pulu bırakmayacaq. Özünü acınma. Bax, sənə bax. Sən mən az dermin yiyənin olsun, bir diyənin olmasın. Hadi bana baxın. Sən de bana baxın. Yandım, yanasız sizi. Ay, mama, gelin papam o qədər maşın olsa doğrudan, hiç adamı yandırmaz, Demə, demə, az o qədər maşın olsa birini verərəm yetim qardaşıma da. Avtobusa geyib gəlməkdən da canı çürüyüb, verərəm ona da. Qılasız sizi. Sən İrancıq qardaş düşünün, qardaş. Bir dəfə ağzı açıb demək ki, kürəkənləri, yazıq kürəkənləri, mama. Kürəkən adama oğul əvəzi deyək. Deyirəm. Bugün sabah papa başın yerə qoyanda... Sənin başını deyişərəm. Təhmiş, narahat olmaya. Onsuz da papuliyə nəsə olsa, bütün mal dövlət yeznələr arasında bölünəcək. Ahıllara bax! Aa, deyirəm sizi elə üçünüzü də bir qəbrə qoyub. Az, atın elə başını qoymamış, indidən malı bölürsünüz. Bibiləri kimi, vidadının mallarındadır gözü. Bibiləri kimi. Nəzakət ana! Az. Ay, nəzakət ana! İçiniz deyil o. Nə qışqırırın yenə, nə oldu ki? Nəzakət ana! Eşitmirsiniz məni! Hə! Mənə olmayın. Nəzakət ana! Hakim oradasınız. Nəzakət orada. Nəzakət xanım. Bu vidoş. Bu vidoş nə eləyib ki, bu telefonda qoyub göstəriblər internetdə, nəsə belə xəta eləyib, bütün jurnalistə çökülüb gəlib qapının ağzına dolublar ki, bu nə məsələdir deyir, nə baş verib orada, ha? Nəyəcəyə? Ay, Çingiz qorxuddu mən, az nə video, nəyəcəyə? O videonu yürdə? Bəli, bax, mən belə hadisələrdə həmcə soyuq qanlı oluram, sizə də soyuq qanlı olmağı arz edirəm. Bax, ona görə Nəzakət xanım, nə qədər ki bu məsələ şişməyib, nə qədər ki jurnalistlər hamısı gəlməyib, televiziyaya çıxmayıb, radioda bar-bar bağırmayıb bu barədə. Yüz cəmin, xırda xırışdan yığın, gətirin, mən gedib bu məsələni isti-isti həll edeyim. Nə qədər? 100.000. Bəli. Görsən, mama. 100.000. Görsən, mən deyəndə inanmırsan, yenə də Çingiz. Görsən sən bu böyük kürəkəni be. Gör necə belə vəziyyətlərdə özü bitirmir. Ona bax, mama, görməyəcək gözəl soyuqqanlıdır. Azərə görün, boyun. Nə oldu Çingizə? Nə oldu Çingiz sənə? Amulya, pulun yerində nə tez mən gedim gətirəm. Pulun başı xarabdır ya, az qıq. Az pul var, nə pul deyirsiniz, nə pul? Ağız dolusuna pul deyirsiniz. 100.000-imiz var, vidadının pulu var. Narahat, əsəbləşməyin. Həyəcanlanmayın, 100.000 yoxdur, dünya dağılır ki 100.000 həmən olsun. Gedir 80-90.000, yoxdur, cəhənnəmə çox sinim, pis etməyin, alırsınız, əvvəlcə şey veririk yarısını, qalan yarısını sonra verərik, özdə mən o kürəkənlərdən demək, alik malik, səbuş buluş deyiləmək, belə şey deyək, yaxamı çəkim qırağa, yox! Mən ölməmişəm, ona görə də şəxsən, bu pulun üstünə, bu pulun üstünə 5, 6, 7, Can. Bu da 50 qəpik. Çox can. Verirəm, problem deyil. Bu elə bir, mənim saç kraskamın zdaçısıdır da, hə, Çingiz? Sən indi bunu mu ona verirsən? Gedək, göstər mənə o jurnalistləri, görüm kimdir mənim atamı şantajlayan, gəl. Az bir də gətəyər. Niyə? İndi Çingizlə mən gedib, ayrıq edərik ki, o jurnalistlər nə istəyir, nədir, necədir. Gəl. Gedim ona, gedəm. Aferin. İşdə düşdü ya. Səvuhi. Hə, Papulya. Bu jurnalistlər qapıma kimi gəliblərsə, bizi çəkməmiş gedəsi də ölürlər. Papulya, onda mən bir dənə çək fıra bilərəm də, hə? Kimə?
bu rayondakı qohumlarımız yoxdur. Onlara zəhvirəm ki, axşam Papulyayla məni televizorda göstərəcəklər. Səbuhi, məni şantaj eləyənləri tapmamışam deyə onların əlindən əsəbiyəm. Bu dəqiq onlarda heyfin səndən çıxacam. Qohumların səni görmək üçün televizora yox, xəstəxanaya gələcəklər. Nə gicdirsən, hə? Bax, mən Vidadi müəllimin həyat yoldaşıyam. Bala, nə sualınız var? Hə, Çingiz, mənə desinlər də mənə. Buyurun, buyurun suallarınızı verin, cavabınızı da alın. Hə, buna baxın. Niyətlər, hələ çanlıdırlar, qoy mən uşaqlar da. Dedik ki, mən onlara bir bağlaca kömək eləyim. Çingiz. Deməli belə, hörmətli Nəzakət xanım, Lənət Şeytana internet kanalının sualı belədir ki, bu Vidadi müəllimdə bu qədər var dövlət, bu qədər maşın hardandı və bu qədər var dövlətin maşının sahibi olan insan niyə qohumlarına əl tutmur, üstəlik bu maşlar orada hardandı və onları harada gizlədir ki, indiyə qədər bilmirik. Çingiz, valla görüm ayıb ola, adə tut da bunu, sən nə? Jurnalistsən, hə? Nə yuyulmamış, çöncə kimi düşmüsən bunların ortasına, hə? Keç bu tərəfə görüm. Yox, yox, ona görə deyil, mən onları yenə edirəm ki, sual vermirlər, suplar qorxurlar həyəcanla. Siz onları susturun cavabınıza, susturun. Sən sus, tülkü bu, bildin? Cəmatın içində qarışma. Hə, demək istəyirəm ki, Vidadi müəllimin səhhətində, bala, yazda yazsın bir balaca problem yaranıb, müalicə üçün ölkədən kənarda, şey, haradadır? Almanyadadır, Almanyadadır, hə. Bir-iki həftəyə qayıdar gələr, hamınızı yığar, çəkmə də çəkmə. Yığar, nə sualınız var, xala qurban, verərsiniz. Yaxşı, deyində dağılışın, dağılışın da buna bax, bu qaşlarına dadına bax, gəli burdan. Səbuhi. Hə, Papulya. Hə, bu söhbətə nəzakətdə qarışıb. O da bilirsən, nə əsəbi şeydir. Birdən jurnalistləri vurub eləyər, məni zibləsələr. Sür gedək həyətə görək, neynəyirik? Papulya, sənə bir təklifim var, mənim. Nə təklif? Deyirəm, bəlkə elə mən maşını 120 ilə jurnalistlərin üstünə sürüm. Əbir, dayan görək. Sən tormuzu qazı basanda əyəqinə baxıb basırsan. Gör, onlar tapdalıb məni zibilə sala bilirsənmi? Yavaş-yavaş sür, gedək görək, nə edirik? 120 ilə sürüm? 20 ilə sür, addım-addım sür, çək qırağa maşını. 20 ilə? Yeri. Çingiz, bunları yola sal, çıxsın gecə. Hə, de dağılışın xala qurban, dağılışın. Hə, dedim, bunu döyəcəm. Çəkmə, yaxşı ki, nəyəmi çəkəcəksən. Yaşdır onu. Buna bax bir. Abalam, nasıl eləmir ki, fotosesiyon. Tez sağalım, görün həkimlər. Yəqin elə aeroportdaşa sağaldım, göndərim. Vidadi, ay Vidadi. Gör, nə yaxşı oldu. Azdın çəkilin, görək, bu kişi evə girsin, buy. Azdın, gir bu tərəfə. Alın bəlinə zıngrovunu. Yerin daha, yerin. Azdın, yerin daha, buna bak. Yola sal, kesin. Yaxşı, kes içəri, kes. Vidadi. Ay, Vidadi. Deməli, Sabişa məni el aləmdə simiç kimi qələmə verib. Heç eybi yoxdur. İndi mən bu bir çamadan qızılı. Aparım töküm Naskanın gözünün qabağında. Ondan sonra Sabişa görsün ki, simiç onun atasıdır yoxsa mənəm. Nə istəyirən qonşulardan biri də gəlmir ki, avtobusa minib onunla bir yerdə gedim. Heç nədən 20 qəpi verindi. Gəlib çıxsaydılar, yol pulunu verərdilər də. Həmişə bu saatda burada olardılar. Nə dayanmışsan da? Az yığışdır bunu görmə. Nəzəkət xanım, işləyirdiniz. Vidadi müəllim başqa ölkədə müalicə alır. Deməli, bizə alacaq. Niyə alacaq, qızım? Başqa ölkədə idi. Təyyarə ilə üç saatlik yoldu. Usta gəldi. Nəzəkət xanım, Vidadi müəllim özdən gizlətməyə. Nəzəkət xanım, bir dəqiqə, bir dəqiqə. Xaç edirəm. Siz nə istəyirsiniz bu qadından? Bu qadından nə istəyirsiniz? Bax, nəyimizə lazımdır bu qadın sizi? Sizi kim maraqlandırır? Vidadi müəllim, suallarınızı Vidadi müəllimə verin.
yerində, hə? Ay, müdahil, hoş gəlmiş. Şunlar istəyirdik, müdahil. Siz başqa ölkədəydiniz. Xayiş edirəm, mən narahat eləməyin. Mənim boş-boş şeylər haqqında danışmağa həvəsim yox. Keç, müdahil, keç. Keç, başqa. Alın, müdahil, Mən bilmirəm də, mən bilmirəm ki, bu Səbirşa mənim harama, nəyimə simiç deyir. Nə var, nə var? Hamama girib çiməndə işığı söndürmüşəm. Nə olsun, olsun da şunun altına girəndə gözləri bir yumursan da. Əleykümə salam, sən də ağzımı güdgünə. Qonşulardan biri də gəlib çıxmadı, cəhənnəm, avtobus gəldi, çıxdı. Yolda dua eləyərəm, görüm kim çıxır qabağıma tanışdımışdan. Fidadi, nə yaxşı gəlmirsən? Həyat qapısını açıyorum. Alex də dedim ona ki, getsin bizim ailə, mənim ailəm turlarını al, indi bizim serial başlayacaq axı. Nə? Almışam, iyi, hamısından almışam, bax. Bax. Bizim ailənin premium bu. Bu duzlu tumum. Mənim ailəmin uduşdu. Denə ki, kazinak da almış. Kazinak. Bax. Hamısından almışam, bax, gördün. Bilirsən, mən bu tumları necə sevirəm. Ölürəm də bu tumlar üçün. Bax, xüsusən də bizim ailənin, bax, bu günə baxan tumlarını sevirəm. Həm əsl premium tumlardır. Dənələri iri, özü də dadlı. Deyil, deyil. O, kətdə uşaq vaxtı nənəm tavada belə... Duzluyurdu. Hə, belə qovrardı tumlar. Elə dadı da həmən dadlı, ətri də. Deyirsən. Bax, bax, bax. Nə oldu, maman qurban? Nə oldu, Nazika? Ay, can. Bəs mənə göndərdin bizim alə tumlarından alım. Demədin bizim bu alə tumlarını mən premiumdan alım, duzlusundan alım, hansından alım. Bir daha deyim, yoldan da zəng eləmədim ki, dedim boşu-boşuna kontrum getməsin. Tamına bax, heç narahat olma, gəl otur yanımda. Vidadik hamısından alıb, bizim ailənin, mənim ailəmin. Nə danışırsan? Bütün nə tumları var, kazinak da alıb. Yaxşıdır. Ama qurban, indi sizə başlayıcaq. Kızları çağır. Ofisayt mağazalar şəbəkəsinin baş sponsorluğu ilə Qız Atası serialı reklamlardan sonra davam edəcək. Ofisayt mağazalar şəbəkəsinin baş sponsorluğu ilə Qız Atası serialı reklamlardan sonra davam edir. Ay, baba, gelin görürsün o videon, kim yayar ki sen bu kadar maşınların var? Kim olacak? Kim olacak? Atoğun kohumları, kentteki kohumları. Hakikaten sümbüldü onların o. Ay, Nazı. Ne Nazı? Benim kohumlarımın WhatsApp'ı var ya, ben demirəm ki kohumlarımın WhatsApp'ı yok. Varsa çekebilirsin. Hem onlar WhatsApp'ı çok işletmirler ki birden WhatsApp harap olar. Onlar ne bilirler video çekim adam şantaj edemeyi. Zaten benim ağzım. Aynen. Senin həqiqət bacın bilmədiyi şeye qurt düşer. O gün kızın canlı Instagram'ında çıxıb. Canlı danışır. Çəkillərin çəkil. Gözəl figurasın da ola. Aynen, danışırsan da elə həqiq belə gəldi. Sümbül, sən də ayrı dərdin olmasın. İyi. Yıxıldı eviniz, yıxıldı eviniz, ayrıqadı eviniz. Ay, Vidadi, danış da bir söz dedi. Ne desin ay mama, ne desin? 6.000 değil, 5.000 değil, 3.000 değil. 100.000'e 100.000. Bilsen bu ne demeydi? Bu alçaklık diye alçaklık. Tutasan bak o adamı, kıpırasan yüzüne ki 100.000'i sen üst üste görmüşsen. Demine, sen böyle işlere karışma da, ben karış edirem seninle. Böyle işte, sen arvatsan otu arvat yerinde, arvat işlerine meşgul ol. Böyle işlere karışmağın düzdü öyle. Nece karışmıyor? Öte valideynle yandı. Atası da nece karışmaz? Yandırır ya adamı, ne diyesen bak, bilmirəm ne deyim ki, üreğim soysun, alçak da o. Cibinden çıkma da, öyle sakin de oturup deyir ki.
Mənimlə gələk ki, ümumiyyətlə, insanları təhqir eləmək qətiyyən olmaz. Qətiyyən olmaz. İnsanın qəlbinə toxunacaq təhqirani sözlərdən uzaq ol. Sən bir qoşun qızı sənə. Şantaj eləyib, sən də onu şantaj elə də. Burada nə var ki? Yaxşı görə ya, Çingiz. Mən bilmirəm nə deyim, ürəyim soysun. Bu da deyir, şantaj elə. Pis sən eləmə, su istəyirsən. Çaydan su. Sən duy eynəyini çıxart, elə bir güneş deşir evin içində gözlərini çıxart. Su istəyirsən, çay, vidayda ata, gedim mən gətirim. Gedim mən gətirim, deyim. Dərman, dərman. Azad, az pis oldu. Pis oldu. Ay baba. Qaynamıyor belə. Biraz açın bunu. Ürəyin sıxılır. Kim ürəyin sıxılır? Bu qədər pul ürəyin sıxılır. Ay qardaş. Ay qardaş, mənim yerimə yolxumu verəcəklər. Zeynfira xala çox sağ ol. Papa, yaxşı da, papa. Vidadata. Ay Vidadata. Mən bilirsiniz nə demək istəyirəm? Mən belə fikirləşirəm ki, belə qorxaq kimi gizlənməyin mənası yoxdur. Boş-boş şeylərdir, belə gizlənməyin. Ya belə kişi kimi çıxdın ki, mənimdir, əcəb eləmişəm, yaxşı eləmişəm. Bu hələ gördüklərimizdir, bilmədikləriniz də var. Ya da ki, 100 mini ver mənə, mən gedim bu məsələni həll edeyim yerlidir bu kökündən. Məndən soruşsan ki, hansını eləyim, mən deyərdim ki, 100 min Lutsif Seva ver, mən gedim bu məsələni həll edeyim. Dinən Nəzakət xanıma, Seyiddən getsin, pulu götürsün, gətsin, versin mənə, mən həll edeyim. Hə, bir dəqiqə dayan. Elə Seyiddən getsin, gətsin, deyir ki, elə bir Seyfə əli ilə pul qoyub. Bilirsən nə var, ged o qapını aç, jurnalistləri bırax içəri. Hə, mən nə var onlara? Sözümü deyəcəm. Qoy desin də. Mən nə var açıb deyəcəm onlara. Hə, qoy desin. Hədə. Gəl 95 mindən bunu həll eləyək, onları çağırın. Dur, çağırın. Çingiz, qorxunuz yox. 90 min. Get, çağır onları. 85 min. Dur, dur. 50-yə dolar ya. Narahat olmayın. Narahat olmayın. Əvvəla, mən sizin hamınızı salamlayıram və nəzərinizdə çatdırmaq istəyirəm ki, yayılmış videonun mənlə heç bir əlaqəsi yoxdur. Yoxdur. Nə mənim elə bir var-dövlətim yoxdur, nə maşınlarım yoxdur, nə də pulum. O videonu yayanların məqsədi məni şantaj eləyib məndən pul almaqdır. Ay, sağ ol. Bəs salam. Tamam oldu. Pulumuz olsa elə təpşik alardım özünə. Təpşik alamam. Gedə bilərsiniz. Bəs pulunuz yoxdursa bu evə necə tikdirmisiniz? Ay qızım. Mən yaşa çatanda bala sənin də evin olacaq. Mən bu evi sən heç sən anadan olmamışam. Başqa sualınız var? Yoxdur da sualları. Mən 40 ildir zəhmət çəkirəm, işləyirəm. Bir ev fikir bilməzdim bəyəm. Bir daha bunun evi var. Bu nədir belə? Vidadicim jurnalistlərə müsahibə verir. Aha. Lap əla oldu. Lap yaxşı oldu. İndi bu dəqiqə bu qızılları jurnalistlərin gözünün qabağında səpələyərəm. Qoy onlar da, qoy vidadicim də görsün. Bütün dünyaya bəyan edəcəyəm ki, aylıq necə xeyirxahdır. Ondan sonra görün mənim harama, nəyimə bunlar simic deyirlər. Sizin videoda gördüyünüz maşınlar mənim deyil. Deyil, ay bala. Bir özünüz düşünün də, əgər mənim bu qədər var dövlətim varsa, niyə mənim kürəkənimin biri mənim yanımda sürücü işləyir? Ay, sağ ol. O biri kürəkənimin. Deyil. Evi olmadığına görə. Gəlib mənim yanımda qalır. Mən onu öz evimdə saxlayıram. Üçüncü kürəkənim. Rayonda torpaqla məşğul. Ay, sağ ol. Dördüncü kürəkənim. Sizin kimi hər gün ictimai nəqliyyatdan istifadə edir. Bax, piyada gəldi, çıxdı. Bax, budur. Vidadicim,
qubar bağladım. İcazə verin, mən də ürəyimi açıb iki kəlmə söz deyim. Çamadanı yığıb gəlin, ev var, eşim var. Hər gün avtobusda gəzir. Dur, niyə lağa qoyursan Vidar içim? Simic Alik, Simic Alik deyə başıma qaxınç edirsiniz. Elə bilirsiniz mən bu qızılları hansı günümə dəxtədəlik, xoşbəxtlik daşıyacaq günlərim üçün yığıb toparlamışam. Mama qurban. Dar günüm üçün yığmışdır. Ne? Əgər belədirsə, məni lağa qoyursunuzsa, heç nə demirəm. Bu qızıllar, bu da siz. Bunu təkirəm ayaqlarımızın altına. Hara qaçırsınız? Deyək kerim, hara gedirsiniz? Ay, bir deyək, yəni göçəm buraya, hara qaçırsınız? Qızılları götürüb niyaradan çıxırsınız? Bu nə deməkdir? Cingiz mən, demədiniz sizə pul verəcəyik? Açıqdan, deyəli, bir deyək, bütün əzəti çəkən mən, planı quran mən, mən sizə niyə pul verməliyəm? Mən danışdım ki, hərərinizə 20 manat verəcəm, çox sardı getdi. Biz də pul istəmirik, onun əvəzində qızını götürdük. Yəni görəm, bu o qədər eləmir, yəni görəm, bu 20 manat eləyək, qoy mənə görəm. Heç, o dediyim yerə, qoy mənə. Dediyim yerdə görüşərik, 20 manatlarınızı alarsınız. Onlar da deyin ki, qızıları qaytarsınlar. Yeri gedin, tez olun, çıxın gedin. Bunlara bax, getdiniz, tez, tez. Bunlara bax, ağıllı olublar. Bax, bildin? Bax, bax. Ey belə sənə söz attım, ey belə o tərəfə, bu tərəfə keçdim ki, Alik, mama qurban, nə olar o komplektivə qırmızı qaşı heç olmasa satardım mamaya, ama indi hamısını səpəliyir göyə, səpəliyir. Həmən jurnalistlərin yanında yalancı çıxdım ey. Mən heç onlara sübut eləyə bilmirəm ki, bu maşınlar mənim üçün döyür. İndi evin içində nətər sübut eləyim ki, bu qızıllar mənim döyür, kürəkərimindir. Əlindəkin, qolundakin də ateydin də bura. Hə. Ay baba, bu qızıl deyil ki, bijuteriya deyil, bayaqdan provasını axtarım, yox. Məsqa, səncə mən qızıl səpəliyərdim? Bijuteriya almışdım ki, onları da haqdım. Mən səpəliyəm. Ona görə əlindəkin, boynundakin atmayıb da bura. Bəs, bəs. Rahatladım, ya. Nə oldu, gəlir. Bir daha, dəta. Dinən bu jurnalistləri mən belə bilmirdim. Bunlar dəhşət dərmiş. Nətər qaçdılarsa, nətər qaçdılarsa, mən də onların dalınca. Amma heç cür çata bilmədim onlara, heç cür. Əbir, sən belə dur görüm. Kim gəldi? Əbir, belə dur görüm sən. Aç! Ya, bırax görüm, bırax görüm qapını. Sizə bu təfəyə, sizə. Buna bak, kimsin əlinə? Belə dur görüm gələn kimdir? Kim? Qonşu. Kim kimdir? Ha, qardaş, yenə nəyə gəldiniz? Vidadı müəllim, biz jurnalist zat deyil. Bizi sizin yeznəvi Çingiz Allah. Dedi, gəlin belə bir plan quraq. Vidadı müəllimdən 100 min alıb bölərik. İndi qızılları götürüb yedib pulları da vermir. Ah! Nə ah! Bilmirdin ki, nə? Ola bilməz! Bax, bura bax! Mənim atama şər yaxdım, bəs deyil, keçmirsən mənim ərimə şər atmağa. Danışırsınız, bütün yazışmalar telefonumda var. Yaxşı. Nazı, indi nə deyirsən? Mən çəkim, sən vurursan, yoxsa mən vurum, sən çəkirsən? Yox, hadi deyirəm, sən işdən yorğun gəlmirsən. Elə sən çək, Nazı onun işini. Mamçıqa. Mamçıqa. Yeri, yeri, xəstə kişidir, nədəm sən at? Nədir, nə var? Nədir, verdim əlim başı görkədə malicə. Nə oldu? Gətirin düzü. Gətirin düzü. Sən geç telefona baxın, məhvəttir. Maşallah, xalan nik durulub daşıyır ki. Mən də haç alışdım, baxmayayım bizinə, haç alışdım. Aparam üçün yerinə qurub, baxma belə. Deyirəm ki, Vidad işdən gəlmirsən, yorğunsan. Elə sən çəksən yaxşıdır. Bura gəl. Bax! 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 Öldü! Müqamət edin. Müqamət. Bura gələ. Ay, mama! Mama! Gələ, çox! Ay, mama! Ay! Həl oldu. Ay! We'll be right back.
Office Site mağazalar şəbəkəsinin baş sponsorluğu ilə Qız Atası serialı bitdi. Qız Atası.